Bu ilin 3 ayında ölkəmizə ət idxalı 24% artıb. Bu son illərdə qeydə alınan ən böyük artım tempidir. Bu isə ölkəmizin ərzaq təhlükəsizliyi üçün ciddi təhdiddir. Nəzərə alınar ki, Azərbaycan aqrar ölkədir. Aqrar ölkənin zəruri ərzaq ehtiyacının 24% idxal hesabına ödənilirsə, bu artıq nələrinizə yolunda getmədiyinin göstəricisidir. Və bu barədə ciddi düşünməyə və tədbirlər görməyə əsas yaradır. Məzə ilə bağlı bizim mediaa açıqlama verən Liberal İqtisadçılar Mərkəzinin sədri Akif Nəsirli bildirib ki, ölkəmizdə heyvandarlıq sahəsində çox ciddi problemlər var. Son 7-8 ildə pambıqçılığın inkişaf etdirilməsi məqsədi ilə örüş yerləri əkin dövrliyəsinə qatıldı. Beləcə heyvandarlığın arealı daralır. Areal daraldıqca istehsal aşağı düşür. İstehsal aşağı düşdikcə qiymətlər artır. Üstəgəl idxal çoxalır. Dədiyimiz səbəblər üzündən Azərbaycanda heyvandarlıq sektoru ilbəil geri gedir. Yerli istehsal azaldıqca təbii ki, ehtiyaclar idxal hesabına ödənilir. Bu isə yaxşı hal deyil. Akif Məsilli idxal edilən ətin keyfiyyətə yerli məhsulları əvəz edə bilmədiyini də vurğulayıb. Biz çox nadir hallarda mağazalarda xarici ət satıldığını görürük. İdxal edilən ət əsasən qapalı təşkilatların və digər dövlət müəssisələrinin ehtiyacları üçün istifadə edilir. İdxal nə qədər çox olsa da, bu yerli ehtiyacları tam ödəyə bilmir. Əhali daha çox yerli heyvandarlıq məhsulları istehlak edirlər. Ona görə də qiymətlər günbəgün gün artır. Quzu ətinin kiloqramı artıq 18 manatdır. Yaxın vaxtlarda bazara yerli kənd təsərrüfatı məhsulları çıxacaq. Bu ətə olan tələbatı bir qədər azaldacaq. Ona görə də payza qədər ətin qiyməti sabit qalacaq amma faizdə ətin qiyməti kəskin qalxacaq. Bu bahalaşmanın qarşısını almaq üçün heyvandarlığın inkişafına şərait yaratmalıyıq. Pambıqçılığa və digər əkinlərə görə heyvandarlığı riski atmaq olmaz. Çünki pambıqdan fərqli olaraq heyvandarlıq ölkənin ərzaq təhlükəsizliyində mühüm yer tutur.